bizim çörəyimizə zəhər qatırlar. Çörəkçi məhsullarının üzərində göstərilən telefon, qaynar xətt işləmir. Web ünvanları da həmçinin. Hamıdan gizlənən daha bir istehsalçı da Xırman şirkətidir. Bu şirkətin ünvanlarında mühasibatlıq, hüquq, ağla gəlməyən şirkətlər üzə çıxır. Yəqin Xırman şirkəti rəsmi qurumlarla şərti şumda kəsib, ona görə də rahat gizlənir. Bakir çörək zavodunun məhsullarının içindən Bolt qayqa çıxması ilə bağlı xəbərləri çox eşitmişik. Bu şirkət Çəkidə də aldadırmış. Almadan əvvəl çörəyi sıxın. Yaxşı çörək möhkəm olur və onu 2 dəfədən çox sıxmaq mümkün deyil. Qatqılarla dolu çörək məsaməli olduğu üçün bir neçə dəfə kiçiləcəkdir.